Paytaxtın Xətai rayonu, Xocalı prospekti Lütfizadə küçəsində yerləşən Xətai 22 MMC-yə məxsus çoxmərtəbəli yaşayış binasında təbii qazdan qanunsuz istifadə halları aşkarlanıb. Azərqaz İstehsalat Birliyinin əməkdaşları bununla bağlı reyd keçiriblər. Qazdan qanunsuz istifadəyə dair şübhəli mənzillərin qapıları açılmayıb. Qaz qatına baxmaq istəyirik. Necə? Qay, bir də gözləyirik. Kombi, əlimizdə burada kombisi var. Radiatorlar istəyir, yemək peçinin üstündə yemək pişir. Ehtimal var ki, işlədir. 15 dəqiqədən sonra açdığına görə faktiki tuta bilmədik. Ona görə də bina girişlərinə son xəbərdarlıq elanları yerləşdirilib. Deməli, 354 mənzildən ibarət olan binanın 34 mənzilində yaşayış yoxdur. 288 mənzilə isə sayğac quraşdırılıb və abonentlər rahatlıqla mavi yanacaqdan istifadə edirlər. Digər 32 mənzildə isə sayğac quraşdırmadığı halda sakinlərin kənar müdaxilələr vasitəsilə təbii qazdan istifadə etmələri barədə şübhəli məqamlar üzə çıxıb. Birliyin əməkdaşları dəfələrlə bu mənzillərə baxış keçirmək istəsə də buna imkan verilməyib. Tərəfimizdə mənzilə bildiriş qoyulmuşdu. Bildiriş götürülüb, mənzildə yaşayış var, qapını açmırlar. Bakı Regional Qazın Satış Departamentinin Qazın Balansı və Satışı Şöbəsinin Xətai Xidmət Sahəsi üzrə rəis müavini Coşqun Qəmbərli isə bildirir ki, 34 mənzilin sahibinə 3 iş günü ərzində mənzil daxilində baxış keçirilməsi üçün şərait yaradılması barədə son xəbərdarlıq edilib. Bugün ilin axır çərşənbələrindən biri qeyd olunduğundan bayram günündə binanın qaz təchizatı dayandırılmayıb. Dəhələrlə bu mənzillərin qapıları döyülüb və bugün sonuncu olaraq giriş qapılarına biz ümumi xəbərdarlıqlar yapışdırıldıq, sonuncu xəbərdarlığımızı yapışdırdıq. Həm də nəzərə alsaq ki, bugün ilaxır səşənbə günüdür, qaz təhsilatını dayandırmırıq. Son xəbərdarlığımızı verdi ki, həmin sakinlər, hansı ki mənzillər biz baxış keçirə bilməmişik, onların qapısı açılsın, biz baxış keçirək. Əgər bu 3 gün ərzində bu mənzillər baxış keçirə bilməyəcəksə, məcburuq ki, dik borulardan binanın qaz təhsilatını dayandıraq. Qeyd edək ki, məsələ ilə bağlı Bakı Regional Qazın Satışı Departamenti tərəfindən hüquq mühafizə orqanlarına və mənzil tikinti kooperativinə müraciət olunub.